Görəsən Azərbaycana gələn turist çıxıb gedəndə bir də geri gəlim deyirmi? Əlbəttə buna həm şərait, həm də qiymətlər təsir edir. Sorğudan çoxsunun razı qaldığı görünür. Burada xərclədikləri pul öz ölkələrlə müqayisədə azdır deyərək rahat nəfəs alırlar. Bir turistin Azərbaycana gəlməsi bir həftə ərzində 1000 dollara yaxın vəsait deməkdir. Bu rəqəm müxtəlif ölkələrdəki qiymət fərqinə və yaşam səviyyəsinə görə dəyişir. Gəzməli ölkədir. Otellərdə isə öz ölkəmə nisbətdə daha az xərclədim. Haradasa 1500 dollar xərc etdim. Qaldığım oteldə günlük 200 manat xərclədim. Restoranlar və kafelərdə də 150-200 manat ödəyirəm. Təxmini gündə bu aralıqda xərcim çıxır. Biz bura turla gəldik. Ona görə də təxmini 100 manat yeməyə xərclədik. Taksilər ucuzdur, yaxşıdır. Gündəlik 6 manat xərcləyirik. Restoranlarda 2 nəfər üçün 100 manatdan çox xərcimiz çıxdı. Nəzərə alsaq ki, son 5 ay ərzində müxtəlif ölkələrdən Azərbaycana 700 mindən çox turist gəlib, bunun da daha çoxu Səudiyyə Ərəbistanı payına düşür. Bu rəqəm təkcə may ayında 190 min olub. 2022-ci ilin aprel ayı ilə müqayisədə bu ilin aprel ayında Səudiyyə Ərəbistanından olan ziyarətçi sayında 3 dəfə artım müşahidə olunub. Eyni zamanda Səudiyyə Ərəbistanı 2023-cü ilin aprel ayında ölkəmizdə həyata keçirilən uçuşların statistikasında ilk 5-likdə yer alır. 2022-ci ildə Körfəz ölkələrindən Azərbaycana 185.288 xarici vətəndaş səfər edib ki, bunun da 52%-ni Səudiyyə Ərəbistanı vətəndaşları təşkil edib. Keçən il 450 min nəfər gəldiyinə görə 50% artım deməkdir. Bu artımın səbəbi təbiidir ki, ölkənin müxtəlif tədbirlərdə, sərgilərdə iştirak olmasıdır turizm şirkətlər tərəfindən. Turistin gəlişi müxtəlif sahələrə öz təsirini göstərir və müxtəlif xərclərdən ibarət olunur. Birincisi, taksilərdir, yəni nəqliyyat deyəndə və qidalanmadır. Təbiidir ki, ortalama turistin 30-40% bu xərcləri qarşılamağa öz məbləğin ayırır. Hazırda turistlərin Azərbaycana gəlməsinin iqtisadiyyata pozitiv təsirini müşahidə etmək mümkündür. Qeyd edək ki, bu ilin yanvar-may ayları ərzində 713.386 turist Azərbaycana gəlib ki, bu da ötən illə müqayisədə xeyli artım deməkdir. Günəş Rızayeva, Səbinə Vaqifqızı, Nadir Cəlilov, Space Xəbər.